Əl-Faşiyə surəsi 26 ayədir. Rəhman və rəhim olan Allahın adı ilə. Ya Peyğəmbər, dəhşəti aləmi bürüyəcək qiyamətin xəbəri sənə gəlib çatdı mı? O gün bir çox üzlər zəlil görkəm alacaq, boş yerə zəhmət çəkib yorulacaq, yanar oda girəcəkdir və onlara qaynar bulaqdan su içirdiləcəkdir. Onların yeməyi zəridən başqa bir şey olmayacaqdır. O yemək nə qüvvət verər, nə də aclıqdan qurtarar. O gün bir çox üzlər sevinəcək, dünyadakı zəhmətindən razı qalacaq, yüksək cənnətdə olacaq və orada heç bir boş söz eşitməyəcəkdir. Orada axar bulaq, uca taxtlar, piyalələr, bir-birinin yanına düzülmüş balışlar və döşənmiş xalılar vardır. Məyər dəviyə baxmırlar ki, necə yaradılmışdır, göyə baxmırlar ki, necə ucaldılmışdır, dağlara baxmırlar ki, necə dikəldilmişdir və yerə baxmırlar ki, necə döşədilmişdir. Ya Peyğəmbər, öyüd nəsiyyət ver. Sən ancaq öyüd nəsiyyət verənsən. Sən onların üzərində hakim deyilsən. Lakin kim üz döndərib inkar etsə, Allah onu ən böyük əzaba düçar edər. Şübhəsiz ki, onların axır dönüşü bizədir. Onlarla haqq hesab çəkmək də bizə aiddir.